Salam əziz izləyicilər. Deməli, Əhmədli metrosunun yaxınlığında, daha doğrusu Əhmədli metrosundan Ukrayna dairəsinə gedən yolda Təbriz Şadlığının bilənlər bilir yaxınlığında belə bir yolun çökməsi mi deyim, dağılması mı deyim, sürücülərə maddi ziyan vurur. Şəxsən mənim özümün də nəqliyyat vasitəmin altı hündür olmağına baxmayaraq dəydi. Yəni aidiyyatı qurumlardan da buradan xahiş edirəm ki, nəzərə alsınlar. Şəxsən mən bir aydır, yəni bu yol bu vəziyyətdədir. Gecə xüsusən də gecə saatlarında bir çox nəqliyyat vasitələrinin altı dəyir. Hətta qəzaya da səbəb ola bilər gördüyünüz kimi. Yəni təkrar vurğulayıram, həm sürücülərimizdən də xahiş edirəm ki, ehtiyatlı olsunlar, diqqətli olsunlar, nəzərə alsaq ki, indiki müasir artıq nəqliyyat vasitələri də elektriklə işləyir, yəni böyük maddi ziyan dəyə bilər və aidiyyatı qurumlardan da xahiş edirəm ki, yəni nəzərə alsınlar ki, şəxsən mən bir aydır yolu bu vəziyyətdə görürəm.